Banka borcu olan şəxs təqaüdçüdür. Onun aldığı pensiya və banka olan borcunun miqdarı isə eynidir. Pensiyasını bank borcuna verən şəxsin dolanmaq üçün pulu qalmır. Son günlər redaksiyamıza bu cür müraciətlərin sayı artır. Vətəndaşlar bildirirlər ki, aldıqları pensiyanı tam olaraq bank borçlarına verdikləri üçün dolanmaqda çətinlik çəkirlər. Bəs görəsən, bu halda həmin şəxslər hansı addım atmalıdırlar? Banka olan borcdan yaşayış minimumunun çıxılması mümkündürmü? Məsələ ilə bağlı bank məsələləri üzrə ekspert, iqtisadçı Əkrəm Həsənov konkret nöqtəci açıqlamasında bildirib ki, qanunvericiliyə görə hər bir şəxsin gəlirinin yarısı bütün borclarına görə tutula bilər. O cümlədən təqaüdçünün də pensiyasının yarısı tutula bilər. Belə bir müddəa var ki, yaşayış minimumu şəxsi təmin etməlidir. Bununla bağlı dövlət orqanlarına da müraciət etmişdim. Yaşayış minimumu hər bir halda saxlanılmalıdır. Qanun deyir ki, 50%-dək pul tutulmalıdır. Yəni, az məbləğdə də pul tutula bilər. İqtisadçı qeyd edir ki, yaşayış minimumu mütləq saxlanılmalıdır. Amma təəssüf ki, dövlət orqanları vətəndaşın bu hüququnu təmin etmir. Bu, praktikada belədir. Mən bu addımı konstitusiyaya zidd hesab edirəm. Çünki konstitusiyaya görə insan haqlarının müdafiəsi dövlətin ali məqsədidir. Yəni, yaşayış minimumu da insanın haqqıdır. Təəssüf ki, dövlət orqanlarının və məhkəmələrin təcrübəsi fərqlidir.